bizim Marney rayonunun Sadaxlı kəndində böyük bir qəza, böyük bir problemimiz oldu. Qəzanın avtomobil qəzası nəticəsində gənc bir oğlanımızı yenə itirdik. Allah ona rəhmət eləsin. Yaxınlarına səbir diləyirəm. Bu artıq bizim ilk gəncimizdə itirməyimiz. Bu avtomobil yolunda artıq oraya bir çox gənclərimizi itirmişik. Bir neçəsi şişəsi olubdu. Bunların hamısının səbəbi bizim seçici magistral yol bizim kəndin içindən keçir. Bu kənddə kəndin içindən keçən yolda demək tramplinlərin olmamasıdır. Biz kənd cəmaatının bir nömrəli orta məktəbinin şagirdlərinin köməyindən oraya iki tramplin qoymuşduq. Bu yaxınlarda yol təmirində o tramplinlər çıxdı, yoxa çıxdı. Düzdür, hər dəfə deyəndə əhali vəd verirlər, bir gün sabah, bir gün sabah bu tramplinlər qoyulmadı. Demək, istiraha günüydü. Hörmətli prezidentimiz Borçalıda demək ki, azərbaycanlılarının bayramını təbrik eləyəndə Marneoludan Sadaxlıya da səfər oldu. Səfər zamanı, demək, səfər qabağı kəndin başına bir dənə tramplin qoyuldu. Amma biz istəyərdik, dövlətimizdə çox belə nətər deyərdim ki, xahiş edirik bu tramplinləri tez bir, qısa bir vaxtda kəndin lazım olan yerlərinə qoysunlar. Biz istəmirik yenə də bir hansısa bir gəncimizi itirməyi. Bu artıq elə bil ki, ənənə alıbdır. Hər ili Ermənistan demək vətəndaşı avtomobilləri sürətlə ildə bir neçə gənclərimizi ya unvalid edirlər, ya demək həlak edirlər. Xahiş edirik, hörmətli məmurlar. Ən azından itirdiyimiz gənclər sizin vətəndaşlarınızdır. Bunların hər birinin özünün dövlətə lazım olan xidmətləri var. Vətəndaşları itirməyin. Bu yola, bir dəfəlik bu zibil yola o tramplinləri qoyun. Ondan əlavə bizim demək böyük bir problemimiz var kənddə. Hansı ki problem? 3000 əhalinin 2500-ünün, hətta mən deyərdim biraz da çox, torpaq barəsində olan sənədlərin orderləri heç biri düzdür. Demək, alınınki vəlinin üstədir, vəlinki alının üstədir. Səhif ola bilər, familiyada bir hərif. Əgər əlifbalar tutuşmursa da səhif ola bilər, adda iki hərif. Ümumiyyətcə, bizdə gülüşdür. Mehdiyev yerinə Mustafayev yazıblar. Duşturov yerinə Dundiyev yazıblar. Mədməyev yerinə Mıngiyev yazıblar. Bu boyda olmaz. Çox xahiş edirik. Bunun üçün əhalinin bu problemini aradan qaldırmağa biz dövlətlə bircə əməkdaşlıq edib bu problemi aradan qaldırmağa hazırıq. Əlimizdən gələni kömək eləməyə hazırıq. Amma dövlət də biraz biz əhaliyə yardım eləsin. Qoyduqları məmurlar öz vəzifələrini yerinə yetirsin. Çox xahiş edirəm. Bir də ki, bizim problemimiz bilirsiniz, orta məktəbdə olan problemlərdir. Elə bir idarə yoxdur. Biz bir təşkilatçı kimi, təşkilatın rəhbəri kimi mən bir dənə tərcüməsi tapa bilmirəm. Eyni vaxtda Azərbaycan dilini və Gürcü dilini, Rus dilini bilən. İndi Azərbaycan dilini doğma dilimizdir, yəni bilirik. Gənclərimiz Azərbaycan dilindən barabar yalnız Gürcü dilini bilir. Yaşlılarımız Azərbaycan dilindən barabar yalnız Rus dilini bilir. Ortaq bir adam tapmırıq ki, eyni vaxtda həm Gürcü dilini bilsin, həm də Rus dilini bilsin. Bugün biz demək, bacardığımız yerlərdən əlimiz hələ çatır, oradan sponsorlar axtarırıq ki, Gürcü, Rus dili tərcüməsi kurslar açılsın. Bu kursların da məktəbdə açılmasında birbaşa Ruslan müəllimdən xahiş edirəm ki, bizə yaxından kömək eləsin. Sağ olun, təşəkkür edirəm.